Sağ olun, hörmətli Cavad müəllim. Mən Sırağa gün Qaraçur qəsəbəsində 154 mənzildə məskunlaşmış ailələrin 54 ailə təmsilçisini qəbul elədim. Bunlar bütün bina qaçqınlar və köçkünlər tərəfindən zəbt olunubdur. Təbii, indi bu da onların iradəsinin asılı deyil, olaq köçkün düşübdülər. İnsanların geri qayıtması üçün xahiş edirlər ki, heç olmasa bu tikintilər olanda son vaxtlar hər kəs başa düşür ki, bunlar ölkədə tikintilər gedir, köçkünlər yerləşdirilir, yataqxanalardan aparılır və s. Açıq onlar yolları falan bağlamaq istəyirdilər. Mən təbii ki, onlarla söhbət elədim, dedim, bunların mənası yoxdur, sadəcə bunun yolunu tapmaq lazımdır və insanlar qayıtdılar. Amma təklif edirlər ki, heç olmasa bizə ya kompensasiya verilsin, biz özümüz mənzil alaq, ya da mənzillər köçkünlərə veriləndə əvvəl-əvvəl, tutaq ki, yataqxanalar kimsənin deyil, yataqxanalardan sonra da köçürməyorlar. Əvvəl-əvvəl bizi köçürsünlər, o tikilən mənzillərə, üzr istəyirəm, bizim mənzillərimizdə olanları köçürsünlər mənzillərə ki, biz öz yerimizə gedək. Aralarında hərbçilər vardı, təqaüd olanlar var, 25 ildə oturubdular kənarda, 5-3 ildə deyək ki, belə ömür qalıb, düzdür, ömür Allah verəm, hər halda. Bu təklifinlə çıxış edirlər. Mən hesab edirəm ki, doğrudur, indi bu predmet olaraq məsələ o qədər aidiyyatı yoxdur. Mən təşəkkür edirəm ki, buna Cavad müəllim şərait yaratdınız ki, fikrim deyim. Amma hər halda 154 ailənin orada çıxıb bir başqa formada etiraz eləməsindənsə, təklifin verirsə, biz də bu təklifləri cəhət dəyərləndirək, biraz nəzərə alaq. Hesab edirəm ki, müvafiq strukturlar da bizim stenoqramlardan ya indi fikirlərimizdən xəbərdar olanda bu məsələni biraz nəzərə alarlar ki, ilkin olaraq bu tipli ailələrin mənzillərində olan köçkünlər yerləşdirsinlər ki, insanlar mənzillərinə qayıtsınlar ki, və narazılıqlar olmasın. Onsuz da dövlət bu mənzilləri tikir. Və yaxud da onlar kompromis olaraq təklif edirlər ki, bizə kompensasiya verilsin, özümüz mənzil tikəkdən çoxla gözləmə imkanları məhduddur. Təşəkkür edirəm.